Yoxsa Ramiz Ənvərovicin televiziyalarından hər gün Azərbaycan xalqına Rusiyanın siyasətini pompalamalıdırlar. Ölkə başçısı baş verənlərin qarşısını almasa, Nazarbayevin başına gələnlər onun da başına gələcək. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Turan partiyasının başqanı Cahandar Bayoğlu deyib. Partiya başqanı dövlət idarəçiliyindən bütün rus meyilli şəxslərin uzaqlaşdırıb, yeni seçkilərə hazırlaşmaq lazım olduğunu bildirib. Biz bu addımları mütləq atmalıyıq ki, dövlətimiz xarici uzantıların təzyiqlərindən azad ola bilsin, deyə Cahandar Bayoğlu əlavə edib. Təbii ki, Azərbaycan bu məsələdə bizim üçün çox önəmlidir. Biz hesab edirik ki, Azərbaycanda Rusiyanın maraqlarına güdən bütün qurum və quruluşları olan və bugünə kimi Rusiya güdümlü siyasətçilər, dövlət xadimləri, bürokratlar, parlamentarlar hamısı nəzarətə götürülüb, dövlətin və siyasətin bütün səviyyələrindən uzaqlaşdırılmalı, cəzaevlərinə bir çoxları göndərilməlidir. Eyni zamanda aydınlar, onların sözünü danışan türkologlar, politologlar, regional siyasəti bilənlər, Lavrovun əskəri olan Musabekovlar, Zülfiqarovlar, bunlar hamısı Namazovlar, bunların hamısı nəzarətə götürülməlidir. Yoxsa Ramiz Ənvərovicin televiziyalarından hər gün Azərbaycan xalqına Rusiyanın siyasətini pompalamalıdırlar. Biz bugün bu qüvvələri tanıyırıq ama xalqımız hər gün yeni o qüvvələrin əlindən Azərbaycan əzilir, Azərbaycan iqtisadiyyatı darmadağın edilir, Azərbaycanın xalqının sosial rifahı getdikcə aşağı düşürülür, Azərbaycan xalqında dövlətə qarşı nifrət siyasəti aparılır və təbii ki, bugün dövlət başçısı, mən hesab edirəm ki, bu cürə qüvvələri zərərsizləşdirməklə eyni zamanda ciddi siyasi iqtisadi islahatlara əl atmalıdır. İlk önce məclis, Azərbaycanın məclisi buraxılmalıdır. Növbəti məclisin keçirilənə qədər 125 nəfərlik məclis, milli məclis, 25 nəfərdən ibarət kiçik milli şura tarixdə bizdə belə bir hadisələr olub. 25 nəfərlik bir milli məclislə keçid məclisini əda keçirilməlidir. Nazirlər kabineti buraxılmalıdır. Birinci vitse prezidenti Yunuslu Azərbaycanda bərqərar olmalıdır. İki tirəli idarəçiliyə son qoyulmalıdır və Azərbaycanda olan bütün rus başlar idarəçilikdən kənarlaşmalıdır və növbəti seçkilərə hazırlaşmalıyıq. Parlament seçkilərinə, məclis seçkilərinə öncə Azərbaycanda bələdiyyə seçkiləri həyata keçirilməlidir. Azərbaycanın inzibati strukturlarında ciddi dəyişkənliklər olmalıdır və belə bir siyasətlə biz Azərbaycanın gələcəyini təminat altına almalıyıq və bu siyasətin nəticəsi olaraq da Rusiyanın və digər güclərin Azərbaycanda dövlətimizə qarşı dil uzatmalarının, ayaqlarının səslərinin gəlməsinin qarşısını almalıyıq. Biz bu uzantılardan Azərbaycanı xilas etməliyik ki, dövlətimizin gələcəyi qarant altında olsun. Və eyni zamanda tərtər cinayətə kimi cinayətlərin hökmən artıq gözləmədən onların cinayətkarlar həbs edilməlidir. Bu cinayətin törədənlərindən bağlı böyük bir məhkəmə həyata keçirilməlidir. Millətimizin gözü qarşısında böyük bir məhkəmə canlı olaraq televiziyalarda göstərilməlidir. Cinayətkar qüvvələrin bütün üzvləri həbs olunmalıdır. Və eyni zamanda bu cinayətinizi digər böyük cinayətlərə Azərbaycan xalqına aparacaq və biz bütün cinayətkarlardan Azərbaycanı xilas edə biləcəyik. Bugün Azərbaycan dövlət başçısı bu siyasəti əl atmasa, onun da taleyini, Nazarbayevin taleyi gözləyə bilər. Çünki bu güclər getdikcə həyəcanlaşırlar. Azərbaycan dövlətinə qarşı dil uzatma siyasətini getdikcə gücləndirirlər. Azərbaycan parlamentindən Azərbaycan dövlət başçısını və xalqını həqarət edici cümlələr, fikirlər səsləndirirlər. Azərbaycanda ixtişaşlar yaradacaq səviyyədə siyasət aparırlar. Özlərinin qohum əqrəbalarını Daxili İşlər Nazirliyində, Milli Təhlükəsiz Nazirliyində, Respublikanın savcılığında, prokuraturasında və digər hüquq mühafizə orqanında, güc strukturlarında yerləşdirirlər. Müdafiə Nazirliyində olan uzantıları hələ güc olaraq qalmaqdadır. Belə bir durumda Azərbaycan dövləti də bugün təhlükə altındadır. Hökmən bu təhlükədən Azərbaycan dövləti və xalqı xilas olmalıdır. Xalq dövlətlə birliyini nümayiş etdirib,
dövlətə qarşı olan bütün gücləri Azərbaycanda, Azərbaycan siyasi səhnəsindən silməlidir. Budur bizim qarşımızda duran məsələlər. Bugün Azərbaycan dövlət başçısı təbii ki, Qazaxıstanı nümunə götürərək deyil, Azərbaycan həqiqətlərini xalqımızla bölüşərək, siyasi qüvvələrlə bölüşərək, Azərbaycanın aydınlarla bölüşərək, ilk öncə xalqımızın iradəsini nəzər alaraq dövlət quruculuğunu tamamilə başa çatdırmalı, Azərbaycanın Türkiyə modelli əsgəri strukturunun tamamilə qurulmasını başa çatdırmalıdır. Daxil İşlər Nazirliyində, prokuraturada və digər qurum və quruluşlarda ciddi islahatlar aparılıb. Azərbaycanın 44 günlük savaşda iştirak edən qazilərimiz bütün qurum və quruluşlara işə cəlb edilməlidir. Polis orqanları daha çox onlardan təmin edilməlidir. Azərbaycanın bütün qurum və quruluşlarında Azərbaycan adına öz canından keçməyə hazır olan vətənpərvər və millətçi övlətləri hakimiyyətə gəlməlidir.